İmam Kazım aleyhisselamdan da bu söz buyurur. Bir insan, bir insanın, ehtiyaclı bir insanın elinden tutarsa, ona yardımcı olarsa, onu sevindirerse, ferrahallahu kalbehu yevmel qiyame, Allah da onu kıyamet günü sevindirer. Daha kıyamet günü o çetin vəziyyətdə bu rahat gezer. İndi elimizden necə gəlir o kömək eləməliyik. Ola bilər söz söyləməklə birinin qəlbinə əl ala bilərik. Ola bilər bir başqa cür. Hərə bu mövzuda gələk əlindən gələn əsirgəməsin. Xidmət mövzusu. Xidmət İslamda mühüm mövzulardan biridir. Xidmət eləmək insanlara. Gələk insan xidmətin aşığı ola. Xidmətə aşıq olmaya, xidmətin aşığı ola. Xidmətin aşığı olmaqdan məqsəd, yəni çalışa elə hey xidmət eləyə. Amma bəzi insanlar bunun əksi. Hələ istəyir buna xidmət eləsinlər. Bu yaxşı ruhiyyə deyil. İnsan çalışmalıdır, özü xidmət eləsin. Bunun üçün əlindən gələn əsirgəməsin. Bir ariflərdən birinə dedilər ki, sən bir saat vaxtın qalıb desələr, bir saatdan sonra canı alacaq. Neyin yersən? Təsəvvür elə, sənə deyilə bir saat vaxtın var. Bir saatdan sonra ölüm mələyi gəlib canı alacaq. Neyin yərik? Məsələn, mən tutaq ki, gedərəm tövbə eləyərəm, qəza namazı varsa filan kəsinin boyunda, qəza namazını qılar. Da bu Arif bütün işlərini səhmana salıb deyənə dedim, mən oturaram evimdə, gözləyərəm ki, o bir saat ərzində bir nəfər mənə yaxınlaşsın, ona xidmət edeyim. O bir saati xidmətlə keçirdərəm. Demək, xidmət nə qədər mühüm mövzudur ki, o bir saati Arif deyir, mən xidmətlə keçirdərəm. Bu bir xüsusiyyətdir, 10-cu xüsusiyyətdir ki, bizə çox tövsiyə ediblər ki, bu xüsusiyyətin sahibi olaqın ki, qiyamətdə nicat tapa bilək. Digər məsələ də budur. Buyururlar, o insanlar ki, şəhvətini cilovlayıblar, şəhvət hissini, duyğusun cilovlayıblar, şəhvəti ağlına tabedir, şəhvəti ağlına iqtida eləyir, ağla qulaq asır, ağıl şəhvətə yox. Ağıl şəhvətin qulu deyil, əsiri deyil. Şəhvət əsir olub ağlın əlində, cilovu ağlın əlindədir. Və belə bir vəziyyətə düşə ki, orada şəhvət insanı günaha təhrik eləyir, orada o günaha deyə yox Allahın qorxusuna. Bir dəfə ömründə bu ola. Çünki bir dəfə olsa çəkər insanı da, da insan yaxşı əməllərin sahibi olar get-gedə. Kim bir dənə buna yox deyə bilsə, qiyamət günü deyir hədislərdə var ki, qiyamət günü buyurur Peyğəmbər ki, Allah ona qiyamətin ağır səhnələrindən nicat verər. Yox deyə bilən insan. Şəhvət elə bir duyğudur ki, onu ilə mübarizə aparmaq çətin işdir. Asan deyil. Buyururlar, iki qrup insan var ki, iki qrup insan var ki, heç vaxt doymaz. Heç vaxt bunlar doymayacaq. Biri zalimdir. Zalim nə qədər zülm eləsə doymaz. Zalim dünyada tuğyan eləyə yenə doymayacaq. İkinci dünyanı versin, yenə deyəcək zülm eləmək istəyirəm. Zülmdən doymur insan. Çünki zülm insanın canını hopur. Əvvəl çətin olsa belə get-gedə asanlaşır və get-gedə bir həddə gəlir çatır ki, insan zülm eləməyin aşığı olur, zülm eləməsinə rahat olar. Bu xüsusiyyətdir. Zülm zülmə dəvət eləyir. Zülm bir başqa zülm qapısını açır. Kərbəla səhnəsi bunun nümunəsidir. Kərbəlada İmam Hüseynlə mübarizə apardılar, zülmə elədilər Əhl-i Beytdən. O zülm başqa zülmə onları dəvət elədi. Sonra nə edədilər Hüseyin əleyhissalam dünyasını dəyişəndən sonra, şəhid olandan sonra? Xeyməyə od vurdular. Bunu ilə doymadılar, o bədənlərin üstündə atlar gedir doyana bu yana. Zülüm zülmə dəvət eləyir. İnsan zülümdən doymur. Elə əvvəldə qabağını ala. Əvvəldə qarşısını alması mümkün deyil. Və ikinci məsələ də budur ki, deyir, o insan ki, şəhvətə bulanıb, şəhvətə bir dəfə bəli deyib, iki dəfə bəli deyib, bu insan doymayacaq. Bu heç vaxt doymayacaq. Bu günaha adət eləyəcək. Bu günahın içinə can atacaq və bu günah bunun canını hopacaq. Yəni insan buna yox deyə. Şəhvət, üzr istəyirəm sizdən bu ifadəyə görə, elə bir hissdir ki, bundan doymaq
Şeytan elə qurur, quraşdırır vəziyyəti ki, bundan doymaq olmur. İnsanı hey günaha dəvət edir. İnsan gələk vaxtında deyə yox. Bir dəfə hədisə ikinci gələr. İki dəfə hədisə üçüncü gələr. Peyğəmbər buyurur, elə peyğəmbər yoxdur ki, məndən öncə şeytan ona bu qadın vasitəsilə, üzr istəyirəm sizdən hamınızdan, qadın vasitəsilə həmlə eləməsin. Bu tərəfi də belədir, qadına da o tərəfdən kişi vasitəsilə günaha dəvət eləmək istəyər. Peyğəmbər deyir, elə peyğəmbər yoxdur ki, şeytan qadın vasitəsilə ona həmlə eləməsin. Təsəvvür elə, peyğəmbər bu cürlə insanı tanıyır da, şeytan bilir ki, peyğəmbərdir. Şeytan bunu bilir ki, qarşı tərəfdəki peyğəmbərdir. İstəyir ona hile eləsin, nəyin əməldir? Ən gözəl gücünü sərf eləməlidir də. Peyğəmbərə elə belə aldada bilməyəcək, özü bilir. Düzdür, hər halda aldada bilməyib. Amma yenə də bu məyus deyil. İstəyir aldatsın, ən böyük gücünü sərf eləyir. Ən böyük gücü deyir, qadındır. Qadınla deyir, aldadaram. Düzdür, heç vaxt nail ola bilmədi ki, baxsız tarixə, heç bir peyğəmbərimiz bizim günah eləməyir, mümkün deyil. Amma şeytan yenə himmətindən dönmür. Bizə himmət dərsi verir. Şeytana da dərs ala bilər ya. Bu mənada ki, himmətinə bax, peyğəmbəri aldatmaq istəyir. Deyir, gedin peyğəmbəri aldadın. Bəli, aldada bilmir. Mümkün deyil aldatsın. Və insan çalışmalıdır naməhrəm bu mövzuda bir-birinə diqqətli olmalı ki, bu günaha tərəf yönlənməməlidir. Mən axtarırdım Quranı kərimdə ki, görəsən, qızla oğlanın dostluğuna aid qadağa Quranda ayə var yoxsa yox. Belə bilirdim, ayə axtarırdım. Ayəni tapdım, şükür olsun Allaha, sizə də deyirəm. Maidə surəsi ayə 5. Allah buyurur, وَلَا مُتَّخِزِ əxtan Bir hissəsini deyirəm sizə. Xanımla kişinin dostluğu mümkün deyil. Bu qeyri mümkündür. Aldada bilməz xanım özünü, kişi aldada bilməz özünü ki, mən dostluq eləyirəm, burada nə var ki, niyyətim pakdır. Xanımla kişinin dostluğu mümkün deyil. Hərdən mənə qardaşlar xəbər göndərir, sual verirlər ki, məsələn, bir qardaş bir xanımla bacı qardaşlıq, belə bir əqd var ki, bacı qardaşlıq əqdi oxusunlar və rahat söhbət eləyə bilsinlər, belə əqd yoxdur qardaş bacılıq. Xanımla kişinin dostluğu yol verilməzdir. Mümkün deyil bu. O da diqqətli olmalıdır. Naməhrəmlər bu mövzuda bir-birləri ilə rəftarda çox diqqətli olmalıdırlar. Çox diqqətli olmalıdırlar. Şərait yaratmamalıdırlar. Və insan da bilməlidir kimdir ona naməhrəm. Məhrəmləri bilsə, məhrəm odur kişiyə anası, bacısı, xala, bibidir, qaynanadır, qızıdır, həyat yoldaşıdır. Əsasları dümsə. Bunlar məhrəmdir. Bunları çıx, xala qızı, bibi qızı, dayı qızı, bunlar hamısı naməhrəmdir. Daha indi biri gedə onu ilə əlbə əl görüşə, biz uşaqlıqdan bir yerdə böyümüş yaxı. Onun dəxili yoxdur, haramdır. Qəti şəkildə haramdır. Bəraiti yoxdur. Axı, mən görüşməsən, pis baxacaq mənə, qohu məqrəba. Əvvəl-əvvəl elə olacaq, cavanlar. Əvvəl-əvvəl elə olacaq, sonrası Allah düzüb qoşacaq. Allah sonra izzətdə eləyəcək sən nəsildə, bunu təcrübə göstərir. Amma bir nəfər, gələ naməhrəmlə əlbə-əl görüşə, Allah buyurur, hədisdə buyurulur, Ca yevmel qiyamə məğlulən. Qiyamət günü o insan ki, əlbə-əl görüşüb naməhrəmlə salam verib, indi qrup yoldaşına, işçisinə, tələbə yoldaşına, özü bilir də, mən 2-dən 3-dən misal dedim. Əlbə-əl ki verib görüşüb, bunu da adını qoyub müasirliyi, belə müasirliyi yoxdur, boş söhbətdir. Deyir, qiyamət günü gələcək, qiyamətin səhnəsi neçə milyard insanın içində əli zəncirli. Cəmaat da baxır, buna nə olur? Heç naməhrəmlə əlbəl görüşüb, əli zəncirlidir. Əlində zəncir var. Sonra deyərlər buna, indi burdan daxil ol cəhənnəmə. Bəli, gələk tövbə eləsin.
Tövbe desə Allah bağışlayar, narahat olmasın, heç zəncir bağlanmaz əlinə. Amma burada tövbə ilə çıxıb getsə və tövbəsinə sadiq olsa. Və mən kişilərə dedim, xanımlar da bu cür nə? Xanımlar da bu mövzuya riayət eləməlidirlər, diqqət eləməlidirlər. Bu elə mövzudur ki, qadın-kişi münasibəti. Bəzi vaxtlar bu günahla elə bir zarafat edir. Bəzi insanlar deyir, mən heç vaxt bu mövzuda şeytan aldada bilməz. Elə rahat deyir. Allah müqəddəs Ərdəbiliyə rəhmət eləsin. Bunu deməmiş bir dənə qoy hekayəsi var, bir məsələ var, bir onu danışın, bunun ilə əlaqəsi var. Bu bir məhşur hadisədir, bunu çoxunuz bəlkə də eşitmişsiniz. Bir nəfər kişi vardı, deyir, həyətin subay idi, əkin sahəsi var idi, suluyurdu. Bağın da kənarından bir dənə bulaq gedirdi. O oradan suyu götürdü, suluyurdu. Deyir, oradan suyunu bulağın baxdı, gördü, bir dənə alma gəlir suyun üstündə. Almanı da götürdü. Almanı götürdü, yedi. Yəndən sonra tövbə elədi ki, əstəxfurullah, başqasının malı idi, mən yedim. Bir dənə alma. Dedi, belə qoymayacağım, qalsın, haqqın nasıl axtaracağım yəsin. O bulaqla, arxla getdi, görüm, hara gəlib çıxacağım. Onun ətrafı ilə getdi, getdi, gördü, bir dənə bağa çatdı. Baxdı, gördü, bağın bir dənə ağacı düşüb çölə tərəf, orada alma ağacı var, almanın biri düşüb ora, oradan gəlib bunun həyətini çatıb. Gəldi, bağ yiyəsini çağırdı. Dedi, salam aleykum, aleykum salam. Dedi, gəlmişəm halallığa. Dedi, nə halallıq? Dedi, bir dənə alma yemişəm sənin həyətindən. Halallıq verirsən mənə, yoxsa yox. Dedi, valla, bu bağ mənim qardaşımla mənimdir. Öz payımı halal elədim. Qardaşımdan özünü al. Dedi, qardaşın anı, dedi, Nəcəfdə. Bu da başqa məntiqədə yaşayırdı. Nəcəfdə, dedi, bəli. Dedi, bu haqqı qoymaram qalsın. Durdu buradan, getdi Nəcəfə. Gəldi Nəcəfdə, tapdı. Nəcəfdə tapandan sonra, dedi, mənim səndən xaişim var, dedi, nədir? Dedi, gəlmişəm, yarım pay alma sənin boynuva düşür, halallıq almağa. Dedi, bir şərt nə? Dedi, şərt nədir? Şərt budur ki, bir dənə qızım var, eşitmişsiniz yəni ki, bir dənə qızım var, laldı, kardı, kordı, iflicdi gələk onu alasan. Baxdı, dedi, ilahi, mən neyinim ki, bu haqla gəlməyəcəm dərgahıva ki, razıyam. Bir ömür körla, lalla yaşamağa razıyam. Əqdə oxundu. Əqdi oxunandan sonra üzr istəyirəm sizdən, toy gecəsi gəldi, gördü, xanım gözəldir, kör deyil, kar deyil, lal deyil. Dedi, axı, sənin atom belə demişdi, demişdi, mənası var bunun, demişdi, nədir? Dedi, mən bu gözdən harama baxmamışam, ola bilsin o mənada deyib. Naməhrəmə baxmırdım. Kar deyib, mən pis kəlmələrə qulaq asmamışam. Lal deyib, iffətsiz danışmamışam. İflic deyib, pis, haram məclislərə getməmişəm. Dedi, əlhamdülillah. Bunlar ailə qurdular. Bunlardan bir nəfər dünyaya gəldi, o həmən o uşaq müqəddəs Ərdəbilidir. Belə-belə olmadı. Bu müqəddəs Ərdəbili, çox eşitmiş sahib bunun haqqında, bu Arif idi. Arif idi. Çox danışmaq olar, onun haqqını danışmıram. Buna gəldilər, dedilər, ağa, sənə bir dənə sualımız var, dedin, nədir? Dedi, bir dənə günahın şəraitinə düşəsən. Günah şəraiti alınır, neyəyərsən? Deyandı, sən nə deyərsən? Yəqin deyərsən, müəlləmərəm. Arif başqa söz. Dedi, Allaha sığınıram, bilmirəm. Tutsa əlimdən, eləmərəm. Birdən məndən bir az nəzərini çəkə, evim yıxılar. Bilmirəm, qalıb Allaha. Bu, Arifin sözüdür. İndi bəzi cavanlara desən ki, məsələn, filan günah deyir, onu mən eləyərəm. Elə rahat da deyir. Onu o günahın həndəvərində elə gezir. Arif qorxur, bu gəzir. İnsan gələ diqqətlə yaşaya. Diqqətlə yaşamasa, mümkün deyil. Və bu günahdan necə qurtulsun insan? Bu günahda necə qurtulaq? Adətən söhbətlər ki, eləyirik, belə danışırıq da biz bu pis günahdır, gələk çəkinəsən, filan savabı var, filan əcri var. İnsan necə qurtulsun bu günahdan?
Bizə belə buyurublar ki, qurtulmağın yolu var. Əvvəl yolu budur ki, insan müqəddimə işlərdən gələ çəkinsin. Quran-ı Kerim buyurur, وَلَا تَتَّبِيُوا خُتُوَاتِ الشَّيْطَانِ Buyurur, sizə tövsiyə edirəm, şeytanın hilələrinə uymuyun. Şeytanın addım attığı yerə addım atmayın. Şeytanı olan məclisə getməyin. Harda şeytan var, orada mələk yoxdur. Mələk olmayan yer günahla doludur. Şeytan ayaq qoyduğu yerə ayaq qoyma. Şeytan aldadır insanı. Və bizə deyiblər, bu günahdan qurtulmağın 4 dənə müqəddiməsi var ki, o 4 müqəddiməni insan kənara qoysa qurtular. Onlar nədir? Əxlaq alimləri belə buyururlar. Birinci, baxmaqdır. Deyib, baxmaq gözü bir dənə idarə elə. Kömək elə Allaha. Düz insan Allaha kömək eləmək, özünə kömək eləyir. Gözüvü qoru. Birinci yolu budur. Həm xanıma deyir, həm kişiyə deyir. İndi bu gözünü qorusun, həm naməhrəmə baxmasın, həm şəkilə baxmasın. Bağışlayın məni bu ifadələrə görə, üzr istəyirəm hamımızdan. Baxa bilər də başqa şərait var da, televizorda baxa bilər, kompüterdə baxa bilər. Şeytan da deyir, heç kəs görmür ki səni. Tək səndə. Bir dəfə bax da. Bir dəfə bax, ikincisini gətirsin. Üçüncüsünü gətirsin. Bu da deyir, heç kəs görmür ki məni. Gəlir namazımı da qılacaq, heç möminlər bilməyəcək ki, mən gizlim baxdım. Gecə, heç kəs bilmir, heç kəs görmür. Allah Quran-ı Kerimdə bir dənə söz deyir, Yə'ləmu xainətəl əyun. O xain gözləri mən yaxşı bilirəm. Xain gözləri yaxşı tanıyıram. Allah deyir. O göz ki, naməhrəmə baxır, xain gözdür. Xəyanətçidir. Xəyanət elədi. Arxasıca buyurur, وَمَا تُخْفِ السُّدُورِ O qəlbivin içində nə gedir indi? Onu da bilirəm, ha, gizlini. Sən elə bilsən gizlindir, mənə gizlindir. Cavan ki, məsələn, çəkilir kənara, deyir, onsuz da görənim yoxdur, baxanım yoxdur, baxır haram şəkilə, haram nəyəsə, onu Allah görür. Təkcə Allah görmür. Hədis oxudum bugün gəldim ki, hər sübh bizim əməllərimiz Peyğəmbərə verilir. Bir hədisdir bu. Başqa cür də var, bu cür də var. Sübh namazı, azan verilən kimi əməl dəftərim, dünəmdən, bugünəcə, neynəmişəm verilir Peyğəmbərə? Peyğəmbər, bax gör, neynədir bu cavan. Bax gör, bu xanım neynib. Bax, bu qoca neynədir. Bu insan neynib. Ona görə deyirlər də, sübhdən qabaq biraz oyan. Əməl gedir ora. Peki, biz gözündən yaş dökülsün. Sil onu. Peyğəmbərə verirlər bunu. Peyğəmbərə gətirirlər, verirlər, bax, səni sevən bunu eləyib. Nəinki Peyğəmbər dövrün imamı və imamlar hamısı müşahidə eləyir. Xanım Zəhra, Əhl-i Beyt hamısı müşahidə eləyir, ailələri də var. Bir ömür insan Hüseyn deyə, hə? Məhərrəm məclisində əyləşə, amma gizlində harama baxa. Gözdən gələ insan utanar.